Cəlilabad rayonunda iki həmkəndinin suda boğulması ilə bağlı bəzi təfərrüatlar məlum olub. Hadisə bu gün Cəlilabadın Hamar qışlaq kəndində yerləşən su bəndində qeydə alınıb. Belə ki, 2008-ci il təvəllüdlü Nihat Aşurov su bəndində qoyunları yuyarkən bəndə yıxılıb. Ona kömək etmək üçün digər kənd sakini 2004-cü il təvəllüdlü İbrahim Həsənov suya atılıb. Lakin az sonra hər iki şəxs suda görünməz olub. Yaxınlıqdakı şəxslər ilk olaraq Nihatın cansız bədənini sudan çıxarıblar. Lakin İbrahimin axtarışı nəticə verməyib. Onun meyti hadisə yerinə cəlb olunmuş Fövqəladə Hallar Nazirliyi kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc xilasediciləri tərəfindən sudan çıxarılıb. Hər iki şəxsin meyti tibbi ekspertiza və patoloji anatomiya birliyinin Cəlilabad rayon şöbəsinə təhvil verilib. Hadisə ilə bağlı müvafiq araşdırmalar davam etdirilir.